Qubada turizmin bütün növlərinin inkişafı üçün geniş imkanlar var. Rayonun dağlıq ərazilərində çoxlu sayda mineral bulaqlar və termal su yataqları mövcuddur. Rayonun Xaltan kəndində yerdən 40-50 və 36-38 dərəcə hərarətlə çıxan isti sudan yerli sakinlər bir çox xəstəliklərin müalicəsində istifadə edirlər. Ərazidə azot və kükürlü oksigen xassəli termal və soyuq sular var. Gələcəkdə rayonda yerləşən belə termal su yataqlarının tədqiq olunması bu sulardan səmərəli istifadəyə səbəb olmaqla yanaşı, rayonda sağlamlıq müalicə turizminin inkişafına təkan verəcək. Bunu oktyabrın 2-sində Quba Cənnət Bağ İstirahət Mərkəzində turizm şirkətlərinin rəhbərləri ilə görüşündə Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının sədri Ruslan Quliyev də deyib. Azərbaycan sağlamlıq turizmi ilə bağlı naftalanı, isti susu və s. duzdaq, qalaltı ilə məşhur olubdur, böyük bir ənənə olubdur və bugün əsas məqsədimiz birinci etapda həmin mərkəzlərin keçmiş nüfuzunu yenidən qaytarmaq, təbii ki, keçmiş ənənələrə sadiq qalmaqla, yeni innovativ və müasir texnoloji yanaşmalarla daha çox onu tanıdaq və eyni zamanda, baxın, indi bu Qubada da məsələ biz deyirik, bir sıra mineral yataqlar və şəfalı su yataqları var və s. bunun potensialı böyükdür, ancaq biz bunu hələ ortaya araya ərsəyə gətirib çıxarda bilmir. Və ikinci etapda nəinki Quba və digər regionlarda olan o termal su yataqlarının, müalicəvi yataqların tədqiqi və bu da təbii ki, əlaqədar strukturlarla birgə aparılmalıdır, beynəlxalq sertifikatlar alınmalıdır və gələcəkdə xarici ölkələrdən investorların cəlb olunması ilə bağlı konkret təşriflər hazırlamalıdır. Və bundan sonra da təbii ki, həmin o təsisatların yaradılması ilə bağlı və müxtəlif ola bilər yerli brendlər, xarici brendlər iş adamları artıq buna maraq göstərə bilər. Onu da qeyd edək ki, son aylarda rayonda gedən quruculuq abadlıq işləri, yol infrastrukturunun yaxşılaşdırılması, ən ucqar dağ kəndlərinə gedən yolların abadlaşdırılması və yolsuzluq şəraitinin aradan qaldırılması rayonun səfalı güşələrinə turist axınını artırıb.